Ayşe ama! Bu kilo ki var! Bu çok geliz mesele. Hem gelizdi, hem de ki vacib. Müslüman şərqində kinonun ilk yarandığı ölkə Azərbaycandır. Azərbaycan kinematografının tarixi 1898-ci il avqustun 2-sindən başlayır. Üzeyir Hacıbəyevin Aşı Mallan musiqili komediyası 1945-ci ildə yenidən ekranlaşdırıldı. Aşı Mallan filminə görə rejissorlar Rıza Təhmasif və Nikolay Nişenka, bəstəkar Üzeyir Hacıbəyev, aktyorlardan Rəşid Behbidov, Leyla Bədərbəyli, Ələkbər Hüseynzadə, Münəvvər Kələntərli. 1946-cı ildə SSRİ dövlət mükafatına layiq görülüblər. Arşın Malalan filmindən etibarən Azərbaycan kinosunda musiqili komediya janrına meyil güclənmişdi. Görüş, Olmasın Bu Olsun, Romeo Mənim Qonşumdur, Əhməd Haradadır, Ulduz, Arşın Malalan, Qaynana və s. filmlər də bu ənənəni davam etdirmişdir. Hər bir kino tariximizdən, mədəniyyətimizdən, adət ənənəmizdən və Azərbaycan folklorundan bəhs edir. Filmlərimiz və aktyorlarımız bütün dünyada sevilir və baxılır. Biz, hər birimiz bu gün filmləri tarixə çevirib, bizlərə ötürən rejissorlara və aktyorlara minnətdar olmalıyıq. Kino bəzən həyatın özünə bənzəyir, bəzən həyatda elə bir şeylərlə rastlaşırıq ki, elə bir kinodur deyib, onu kinoya oxşadırıq. Azərbaycan kinosu bu gündə dünya kinosunun bir parçası olaraq öz cəlbediciliyini, təsir edici gücünü qoruyub saxlamağa qadirdir. Bəzən xoş güzəran, bəzən isə ağır məşəqqətli taleh yaşayan Azərbaycan kinosu öz mövqeyini qətiyyən dəyişməyib. Kino rejissorlar bildirir ki, Cənab Prezidentimiz İlham Əliyevin rəhbərliyi altında ölkəmizin ümumi iqtisadi, sosial və mədəni inkişafının kino sənətində böyük uğurlar qazanmasını şərait yaradaraq Azərbaycan kinosu layiq olduğu sənət zirvəsinə ucalacaq. Bir sözlə, Azərbaycan kinosunu yaşadanlar, yaradanlar unudulmazdır.